Paytaxtın Suraxanı rayonu ərazisində ötən il baş verən cinayətin üstü açılıb. Şəxsə xəsarət yetirməklə həm fiziki, həm maddi zərər vuran dələduzlar hazırda saxlanılıblar və saxlanıldıqdan sonra onların üzərində aparılan araşdırmalar daha bir cinayətə qol qoyduqlarını da aşkara çıxarıb. İndi o hansı cinayətdir, izləyək video materialımızı. 2016-cı ilin 28 dekabr tarixində iki nəfər naməlum şəxs paytaxtın Suraxanı rayonu Dədə Qorqud qəsəbəsində yerləşən firmalardan birinə basqın eləyərək oranın sahibi Hafiz Həsənova dəmir parçası ilə xəsarət yetirib pul tələb eləyib. Cinayətkarlar zərər çəkənin 1400 manatını və 2 ədəd ov tüfəngini götürərək qaçıblar. Hadisədən dərhal sonra Hafiz Həsənov baş verənlərlə bağlı hüquq mühafizə orqanlarına məlumat verib. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən quldurluq hadisəsinin Beyləqan rayon sakini Elməddin Abbasov və Zaqatala rayon sakini Vasif Məmmədəliyev tərəfindən törədildiyi müəyyən edilib, onlar saxlanılaraq istintaqa təqdim olunublar. Silahlarsa maddi sübut kimi götürülüb. Dədə Qorqudda gəlmişik, 2 dənə ov tüfəngi, adyal atmışam başına, bürümüşəm, tutub saxlamışam, Vasif evdə cibullar götürüb çıxıb getmişik. Tüfəkləri götürdüyü yapardım, bastırdım. Ərazidə o tərəfdə ilə, ərazidə Dədə Qorqud sonrasında. Saxlanılan şəxslərin Zaqatala rayonunda uğurluq etdikləri də məlum olub. Zaqatala qaydıq, getdiyi vasitədən kimiz girdi evə, şey elədik, dənizlik götdük, çıxıq getdik. Onu da apardıq, satdıq. 105 manat elədi üzük. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Polis əməkdaşları saxlanılan şəxslərin başqa cinayətlərdə iştirakını istisna etmirlər. Onların əməllərindən zərər görən vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə və ya Suraxanı rayonu polis idarəsinə müraciət edə bilərlər.